Rusiyanın Rusiya 1 telekanalı ölkə prezidenti Vladimir Putinlə Özbekistanlı həmkarı Şavkat Mirziyoyev arasındakı görüşdən reportaj təqdim edib. Reportajda görüşə hazırlıq və iki tərəfli görüş zamanı baş verənlər, eləcə də müzakirə olunan mövzulardan söhbət açılıb. Ən maraqlısı isə budur ki, ilk dəfə olaraq Vladimir Putinin masası üzərinə qoyulmuş düymə tamaşaçılara nümayiş olunub. Açıqlamada qeyd olunub ki, Rusiya prezidenti bu düymədən saatlarla davam edən görüşlər zamanı köməkçisini çağırmaq və ya çay xahiş etmək üçün istifadə edir. Video görüntülərdən də göründüyü kimi Rusiya və Özbekistan ölkə başçıları üçün görüşdən öncə zalda böyük masa hazırlanır və Putinin xüsusi düyməsi masada yerləşdirildi. Bu isə o deməkdir ki, görüş uzun çəkəcək. Sücretdə də qeyd olunduğu kimi elə-belə də olub. Gündüz saatlarında start götürən görüş gecəyə qədər davam edib. Sözü gedən reportajda Rusiya prezidentinin köməkçisi bildirib ki, Özbekistan Rusiya üçün sadəcə qonşu ölkə olaraq qalmır. Onlar arasında dostluq münasibətləri də var.